Salam əzizlər, hamınızı bir daha xoş gördük. Hyundai Tucson 4 çəkəndir, amma robot qarabqadır. Maşın arxaya hissəyə gedirdi, amma qabağa getmirdi. Deməli, problem nə idi? Problemi sizə deyim. Gördüyünüz həmin bu çox yeyildiyindən, Ferrari saçqası çox yeyildiyindən sındırıb. Sındıranda da görürsünüz, bu iç hissədən zədələyib. Baxın, iç hissəni zədələyib. Düzdür, bunun içərisindəydi bunlar, qırılmışdı, onu yox etmirdi. Çünki basa bilmirdi. Baxın, bu hissələri qırıb, bu hissəni qırıb. Ferrari saçqa çox yeyildiyinə görə, baxın, tozu köhnədir. İç hissəsi Ferdosu var. Çox adam deyir ki, bu niyə tez yeyilir? Yəni, çox qovanda çox tez yeyilir. Bax, bu hissələr, bu kağız hissələr tez yeyilir. Çox qovanda tez yeyilir. Deməli, odur. Hujumloyu dəyişəcək. Hujumloyları budur, bax. Hujumloyları dəyişəcək. Ondan əlavə də aktuatorunda problem var. Çünki aktuatoru da sıxıb saxlayıb. İndi bunu da açıb iç hissəsinə baxacam. İçərisi də pis gündədir. İçərisində yuyub təmizləyəcəm. Tərtəmiz olacaq. Yəni, belə hallar olduqda çalışın, ustaya yaxınlaşın. Baxın, bu hissəni qırıb. Görürsünüz? Qırılıb, düşüb içində belə qalmışdı. Bax, bu hissədə belə qalmışdı. Çalışın, belə hallar olanda ustaya yaxınlaşın.